Huawei yeni funksiya vasitəsilə yaxın ərazilərdə baş verə biləcək zəlzələlər barədə istifadəçiyə bildiriş göndərəcək. WhatsApp Android istifadəçiləri üçün yeni funksiyalar təqdim edəcək. Huawei ABŞ-ın tətbiq etdiyi sanksiyalara görə Honor brendini satacaq. Dünən Cəbrayıl rayonuna səfər edən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin idarə etdiyi zirehli avtomobil böyük marağa səbəb olub. Zirehli texnika Azərbaycan-Kanada müdafiə şirkəti Azkan tərəfindən istehsal olunub. Azkan Sentra APC adlanan zirehli avtomobil əsasən Daxili İşlər Nazirliyinin personalı tərəfindən istehsal edilir. Avtomobilin texniki göstəriciləri ilə videonun açıqlama hissəsindəki linkdən tanış ola bilərsiniz.